Salam əziz izləyicilər, sizi yeni bir mənzildə, yeni bir görüntü ilə tanış edirəm. Gördüyümüz mənzil 3 otaqdan ibarətdir. Qapıdan girəndə görürsüz, gözəl bir garderob yığılıb. Görürsüz də, yecə bir garderobdur. Nə istəyisiz içinə yığa bilərsiniz. Çox geniş, geniş bir ölçüyə malik bir garderobdur. Yerimiz istipol, mərmər granitdir. -mər yəni bu evi kombi ilə isidirsənsə, yəni Mətbəxdir, koridordur, hamamdır. Yəni ayaq yoludur, sanuzer, hamısı istipolla, yəni təciz olunub. Sizə bir dəqiqə işıqları yandırım, göstərim, baxın. Yəni bu gördüyünüz ayaq yoludur. Sanitar qovşaqdır. Görürsüz istipolla olun, təciz olunub. Gözəl bir mənzildir. Mənzil əşyalı satılır, evdən heç bir şey götürülmür. Bax gördüyünüz gözəl bir yəni yataq otağıdır. Siemens kondisionerdir. Ev gözəl bir, yəni dizayna malikdir. Ev sahibi özü üçün, yəni bu evi yığdırıb, yəni satmaq məqsədi ilə yox, yəni inşallah xaricə getdiyinə görə bu evi satmaq qərarına gəlib. Görürsüz də, yəni bu hamısı dizayn olunub. Mənzilimiz, yerimiz palət parketdir. Baxırsınız, evdən heç bir şey götürülmür. Gözəl bir mənzildir. Yəni bax yataq otaqlarının şanil hamısı Türk mebeli istehsalıdır. Yəni mənzil sahibi evə, yəni həqiqətən də pul qoyub. Görürsüz də, yəni burdan heç bir şey götürülmür. Kondisionerimiz Siemens kondisionerdir. Yəni burdan balkona da çıxışımız var, eyvana. Yəni baxırsınız. Yəni bu evdə, yəni al yaşa, yəni başqa bir şey yoxdur. İndi biz sizə tanış edirik hamamımızla, yəni başqa sanitar, yəni qolşaqla. Baxın, yəni gözəl bir Sanitar qovşağımız var. Hamısı dizaynla olunub. Yəni gözəl bir, yəni görürsüz də, yəni şüşədən yığılıb. Yəni çimərcan bağlaya bilirsiz. Gördüyünüz bu, yəni bütün əşyalar evdə qalmaqla, yəni evdən heç bir şey götürülmür. Qabuyan, baltaruyan hamısı yəni mebelin içində daxildir. Gördüyünüz mebel mərmər mərmər granitdir. Xaladeynikimiz, televizorumuz, yəni geniş ölçülü bir məhəllimiz var. Qiymətimiz də 144.000 manatdır. Evdən heç bir əşya götürülmür. Sənəd müqavilədir. Mərtəbə 12 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Yəni bundan sonra 2 də nə yaşayışımız var. Görürsüz yenə yəni xolu, geniş bir xola malikdir. Baxırsınız əziz izləyicilər, Və evdən heç biri. Evimizdəki, yəni başa salım, evimiz kamera sistemi ilə təchiz olunubdur. Yəni evdə olmayanda kamera ilə evi izləmək olar. Yəni gələcəkdə uşağınıza, yəni dayıya baxarsa, nənkə baxarsa, yəni evi telefonla, yəni harda olsaz izləyə bilərsiniz. Burda da yenə gördüyünüz kimi heç bir əşya götürülmür. Siemens kondisioner, bahalı pərdələr, люstrlar, heç bir şey götürülmür. Yəni bu qiymətə daxildir. 144.000 manat. Yəni görürsüz də, yəni bu belə bir şeydir. Gözəl təmir olunub. Yəni baxın, yerimiz palət parketdir. 1-ci sort. Görürsüz əziz izləyicilər. Qəşəng bir yəni dizaynla maliş olunub bir ev, ev yəsi özü üçün. Yəni bu evi yığdırıb evimizin 2 dənə balkonu var, geniş mə yəni eyvanı var. Zaldan da eyvana çıxa bilirsiz. Görürsüz əzizlər, mən sizə indi uşaq otağı ilə tanış edirəm. Bu gördüyünüz uşaq otağıdır. Yəni burada da mebellər qalır. Heç bir şey götürülmür. Ev yəsi özünə görə yığdırıb bunu. Yəni xaricə getdiyinə görə satılır. Qiymət 144.000 manatdır. Yeni yasamal 77 nömrəsinin son dayanacağı. Sənəd müqavilədir. Bu yaxınlarda yəni kupça veriləcək texpaspor. Çox sağ olun, əzizləri. Allah xeyir versin. Kim alarsa kim satar.